Oğuzda ər arvadını döyərək öldürüb. Hadisə ötən gün axşam saatlarında rayonun Böyük Söyüdü kəndində baş verib. Kənd sakini 63 yaşlı Vaqif Aslanoğlu Mustakov ilə həyat yoldaşı 64 yaşlı Gülgəz Abdurrahman qızı Mustakova arasında ailə münaqişəsi zəminində mübahisə düşüb. Mübahisə zamanı Vaqif Mustakov həyat yoldaşı Gülgəz Mustakovanı döyüb. Gülgəz Mustakova aldığı müxtəlif dərəcəli xəsarətlərlə Oğuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq Gülgəz Mustakova bugün səhər saat 6 radələrində aldığı xəsarətlərdən xəstəxanada dünyasını dəyişib. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Oğuz rayon şöbəsinə göndərilib. Oğuz rayon hüquq mühafizə orqanları tərəfindən hadisə törətməkdə şübhəli bilinən Vaqif Mustakov saxlanılıb. Faktla bağlı Oğuz rayon prokurorluğunda istintaq başlanılıb. Ayşə Məmmədli, Rəhman Həkimzadə, Ceyhun Əhmədov, Dünya TV.